Maya, Maya. Kamil bəylə Manyaş xanım məclisdə qərar tutması ilə toyumuz gözəllik cəhətdən tamamlanmış oldu. Kamil bəy, buyurun, əyləşin. Ron Renumuş. Hörmətli qonaqlar, əziz dostlar, tanışlar, bir daha sizləri Əliyevlər ailəsinin ünvanında salamlayaraq xoş gəldin deyirəm. İndi isə gəlin bu gözəl məclisin gedişatı ilə tanış olaq. Bu günləri bu gözəl toy axşamını video lentdə əks etdirən insanlar, rejissorumuz Şərif müəllim başda olmaqla operatorların işləri avant olsun deyirəm. Saralmayan, solmayan xatirə şəkillərini sizlərə Qurban qardaşımız təqdim edəcək, ona müraciət edə bilərsiniz. Bu günləri bizləri əyləndirəcək, şərləndirəcək, Balakan rayonundan təşrif buyurmuş Əks-Səda instrumental ansamblı bizim qonağımızdır. Ansamblın bədii rəhbəri, gözəl sənətkar, Dağıstan Respublikasının əməkdar artisti Bəxtiyar Kantayev bizim qonağımızdır. Bəli, bizim toylarımız çox gözəl olur. Bizim toylarımızda Avar, Azərbaycan, Rus, Gürcü və digər xalqların mahnıları səslənilir. Bu mahnıların mahir ifaçıları bugün iştirak edirlər. Xanım müğənni Səfiyə xanımı salamlayırıq, xoş gördük sizləri deyirəm. Və o cümlədən Pərvin Piranov, Maqa Burcayev, hoş geldiniz. Və onu da qeyd etmək istərdim ki, Kanal S-də paytaxtdan kənar verilişdə daimi deyəcək kimi fəaliyyət göstərən Səddam Kantayev bugün bizim qonağımızdır. Bu verilişə siz hər şənbə bazar saat 8-dən sonra baxa bilərsiniz. Kamil bəy, Manyaş xanım, icazə verin, öz adımdan və bütün məclis əhli adından sizləri təbrik edirəm. Arzu edirəm ki, elimizə, obamıza, cəmiyyətimizə yararlı bir gənclərdən olasınız. Valideynlərin zəhmətini heç bir zaman itirməyəsiniz. Bir ömür boyu xoşbəxt olasınız deyirəm. Çılçıraqla bəzənibdir toyunuz, bir quyudan alınıbdır suyunuz. Sağ əlini sevənlərin başına, qədir qiymət bilənlərin başına. Kamil, Allah sbaq yegi, Voxun tayqıvac, reqəm bu muradı duvayqı. Kin özü roxırıb, hin ömür qismati begi. Dünyal qıberçin dünyal, Allah ki görüb dünyal. A dünyaldır, çox-çox rak girol. Jeq qıbetin bu qıbahər ol. Allah muca baxtalek yegi, iman olgu, xizan ol, kulfatı qismat regi. Jeqisi qoşun axıduyu, durub çoy ki bikar bugu. Kin olgu mexelisi mucar ömrü tuzmuş roxudur regi. Jeq umunço baharu, meterço eberil imino, mucar bahar ki barkola barkatu begi. Bəyimizə, qənimizə və məclis əhlinə gözəl bir musiqi nömrəsi ərmağan edirik. Müğənnilərimiz buyursunlar. Çox sağ ol Masa bəy, təşəkkür edirik gözəl açılış üçün, təqdimat üçün. Biz də öz növbəmizdə əlbəttə ki, bəyimizi, gəlimizi təbrik edirik. Xoşbəxtlik arzu edirik hər kəsə. Xoş istirahət bu gözəl gecədə və gecəmizin ilk musiqisi əlbəttə ki, bəyimizə, gəlinimizə həsr olunur. Buyursun. Axşamınız xeyir olsun. Mən də valideynlərimizə göz aydınlığı verirəm. Bəyimiz, gəlinimiz xoşbəxt olsun inşallah. Xoşbəxt eləsən, mələyim olarsan, sən elə möhkəm sevərəm, ürəyim olarsan. Sən məni xoşbəxt eləsən, mələyim olarsan, sən elə möhkəm sevərəm, ürəyim olarsan. Sən məni xoşbəxt eləsən, salarsan, gəlib xəyallarımın əziz qonağı olarsan. Xatirəmdə yaddaşımda əbədi qalarsan, məni tənhalıq sıxanda köməyim olarsan. Xatirəmdə yaddaşımda əbədi qalarsan, məni tənhalıq sıxanda qonağım olarsan. Sən məni xoşbəxt eləsən, mələyim olarsan, səni elə möhkəm sevərəm, ürəyim olarsan. Sən məni xoşbəxt eləsən, mələyim olarsan, səni elə möhkəm sevərəm, ürəyim olarsan. Sən məni xoşbəxt eləsən, mələyim olarsan, səni elə möhkəm sevərəm, ürəyim olarsan. Sən məni xoşbəxt eləsən, mələyim olarsan, səni elə möhkəm sevərəm, ürəyim olarsan. Eşq olsun. Bir daha təbrik edirik. Xoşbəxtlik arzu edirik sizlərə. Çox sağ olun müğənnilər. Allah səsinizə qüvvət versin. Hörmətli müəssisəli, əziz dostlar, tanışlar, mən istərdim ki, ilk xeyir duanı sahibə nənədən və valideynlərdən eşidək. Təbrik edirəm sahibə nənəni, gözəlliyini verirəm. Böyük hörmətlə bura dəvət edirəm. Abakar baba, Ramazan baba, Zəhra nənəyə Allah qəni-qəni rəhmət eləsin. Və o cümlədən övladının xoşbəxtliyi üçün dua edən insanlar, valideynləri, ananı və ataları bura dəvət edirəm. Sarsoğorol, Ebenil, emin ol, dəvət ruşindir. Xahiş buyur edəcək. Hörmətli qonaqlar, əziz dostlar, tanışlar, əlbəttə ki, hər bir valideynin arzusudur ki, cəmiyyətimiz üçün yararlı bir övlad böyütsün və sonunda belə bir gözəl gününü görsün. Bu günləri görmək valideynlərə qismət olub. Oğul toyu görürlər. Bu günlərin biz Masyax kəndində Əliyevlər ailəsində çox gözəl bir gündəyik. Bugün bu ailədə gözəl bir gündür, sevimli bir gündür. Sahibə nənə buradadır, iştirak edirmi? Yuqa məclisdə. Ebil emin ol, təbrik ruşumuş. Allah Rəbbin jeqi yeri nusi, box barkatu, ker box lebuli, qalmaz yeni nusi yegi. Jeqi mujur bir şiro xilib qo. Allah mujur kulpat bax yegi. Mujur kulpat bitsi bak mujur emer batını. Mujur rege ne budit mujur bitsin. Ürəyimdə sözüm çoxdur, amma ürəyim güp-güp eləyir. Biraz heyecanlıyım. Kamil dənə oxun. Manyaş, nusi bisilgudu bisili guru, muyugu diriyas. Ya mulas xalamı can saxtiq mujoy. Daimi söz bisi sözü biçin regi. Roxun taqi. Allah xoşbəxt eləsin. Kamil, voxun diriyas. Həmişə can mehribansa, hiksi vergi. Söz bizi söz diriyor. Xoşbəxt olmuşuq. Xoşbəxtlərin xoşbəxti. Amin inşallah. Roxun taqi ebil emin ol. Bir gürültü alqışlar gəlsin valideynlərin ünvanına. Ay maşallah deyirik. Və valideynləri gözəl bir musiqi nömrəsi ilə rəqsə dəvət edirik. Gəlir gözəl bir musiqi ansamblımızdan valideynlərin şərəfinə. Ay Roxun. Oba. Güzel. عسر قموري داس بيعود بطورة مسدلسي بايقا حلو بحلدا عسر قموري داس بيعود بطورة عرسو غلا بايقا غني بمعرضة شاملي تناخل شهطليني حورة عرسو غلا بايقا غني بمعرضة شاملي تناخل شهطليني حورة شامل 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 إمام شامل أو شامل إمام شامل Ты друзей не забывай, жени, жени, на приглашай, женишей, на хидом всех приглашай. Потому что я влюблен. Дни мои легки беспечны, и судьба ко мне сердечна, потому что я влюблен. Дочка, кажется, горох, лучше ее большой рекой, потому что я влюблен. И поляна маков красных видела, как детский праздник, потому что я влюблен. Ay maşallah ne güzel valideynler, eşq olsun sizlere. Ay sağ olun, ay var olun valideynler. Bir daha gözünüz aydın olsun, toyunuz mübarək olsun. Ebel emin ol Roxayqı. Hörmətli qonaqlar, əziz dostlar, tanışlar, mən istərəm ki, bəyimizin, gəlinimizin ən yaxınları olan bacı və qardaşları bura dəvət edim. Təbrik edirəm Ramazan qardaşı, Ramin qardaşın sağlığını elan edirəm. Nüranə bacını təbrik edirəm, yoldaşı Elçin olmaqla ailəvi sağlığını elan edirəm. Və o cümlədən Manyaş gəlinimizin bacıları, Xacay bacı, Leyla bacı, sizin də gözünüz aydın olsun, sizləri də bura dəvət edirəm. Mənə verilən məlumata görə Ramazan qardaşımız bugün məclisimizə iştirak eləmir. Vətəndən uzaqdadır, Rusiyadan salamlarını, təbriklərini bəyinimizə, gəlinimizə çatdıraraq bacı qardaşları bu gözəl musiqili meydana dəvət edirəm. Deyir, vətəndən uzaqda yaşayanların vətən həsrəti ilə qəlbi döyünür. Vətəni qəlbində daşıyanların vətəndə hər zaman yeri görünür. Bacı qardaşlar, dəvətlisiniz gözəl təbriklər üçün, gözəl xeyir dualar üçün. Yaçıl, vaçıl dəvət roşun demiş. Ramin qardaşımıza dəvət edirəm. O cümlədən Xacay, Leyla, sizlər də iştirak edirlərsə, xahiş edirəm, yaxın buyurasınız. Xacay və Leylanın yoldaşları iştirak edirlərsə, onları da dəvət edirəm ailəvi sürətdə. Ramin qardaşımız da çox təvəkkə edirəm, yaxın buyursun. Təbrik edirəm sizləri. Gözünüz aydın olsun, toyunuz mübarək olsun. Bugün gözəl bir gündür, əlbəttə sevimli bir gündür. Bacıların da, qardaşların da gözəl təbrikləri var, xeyir duaları var. Bunları eşitmək əlbəttə ki, hər birimizə xoş olardı. Biz başlayaq ondan Nüranə bacıdan. Ramin də gəlib çatdı, buradadır. Xoşbəxt olsunlar, hər şey ürəkləri necə istəyir elə olsun. Xoşbəxt olsunlar, oğullu uşaqlı olsunlar, nümunəvi ailələrdən olsunlar. Təbrik edirəm. Allah bax geygi. Amin inşallah. Xoşbəxt olsunlar, oğullu qızlı olsunlar, mehriban olsunlar. Mən də təbrik edirəm. Allah xoşbəxt eləsin. Amin inşallah. Allah o mehribançılığı əlinizdən almasın. Bacıların, qardaşların şərəfinə gəlir gözəl bir musiqi. Sizləri rəqsə dəvət edirik. Buyursun ansamblımız Əks-Səda. Sən mənim sevdiyim insansan, mənə aşiqsən, mənə layiqsən. Xəstələnmişəm, mənə dərmansan, mənə dərmansan, mənə aşiqsən. Sən mənim sevdiyim insansan, mənə aşiqsən, mənə aşiqsən. Xəstələnmişəm, mənə dərmansan, mənə aşiqsən, mənə aşiqsən. İnanmıram səndən uzaqlarda, bir gün üzüm gülsə gülərdim mən. İndi ayrı-ayrı yaşırıq biz, səndən ayrı qalsam ölərdim mən. İndi ölmüşəm xəbərin yoxdur, sevgi sanki nişangahda oxdur. Səni mənim qədər sevən tapılmaz, bunu bilirəm ki aşığın çoxdur. Leyli leyli, saldın çöllərə meyli. Aleyli leyli leyli, sənsiz həyatım olar mənim qəfəsdə. Aleyli leyli leyli, saldın çöllərə meyli. Aleyli leyli leyli, saldın çöllərə meyli. Aleyli leyli leyli, sənsiz həyatım olar mənim qəfəsdə. Aleyli leyli leyli, saldın çöllərə meyli. Bir ömür uyandım, aşık adamı. Şayet kunare, ya çadar çase. Qardaşlar, ay maşallah deyirik sizlərə. Nə gözəl. Ay Roxun Taqi, Yatsıl, Vasıl, Emir Qudabar Kalamujoy. Çox sağ olun deyirəm. Əyləşin, nuş eləyin. Qohumlarım sağlığı ilə məclisimiz davam edir. Bugün bizim məclisimizdə Kamil bəyimizin bibiləri iştirak edirlər. Mən istəyirəm ki, məclisin bu gözəl anında bibi ailələrini bura dəvət edim. Təbrik edirəm Xatimət bibini. Ömürgün yoldaşı Aslan olmaqla onların ailəvi sağlığını elan edirəm. Minarə bibini təbrik edirəm, yoldaşı Kahı olmaqla. Ayşə bibini təbrik edirəm, yoldaşı Ramazana Allah rəhmət eləsin deyirik. Övladlarının sağlığını elan edərək bibi ailələrini, hər birini, sağlıq sahiblərini bu gözəl meydana dəvət edirəm. Hürmətin Abayıl, Xatimət Abay, Minarə Abay, Ayşə Abay. Ailəvi sürətdə demiş, Averçini meydan dəvət ruşunu. Xahiş buraya Çoberçini bırak boksu xeyirdabiçini xeyr mahqi rasanzilə. Çox hörmətli bibilər buyursunlar, yaxınlaşsınlar. Deyir, sevib sevilənlər həmişə sevdada olmalıdır. Onlar bugün təkcə taxtacda əyləşib yox, ömür boyu sevdada olmalıdır. Göydən yerə sevgi dolu yağar yağışlar. Bu dünyanın sərvətini mənə bağışlar. Dastan olub dildən dilə deşəcək bu sevri. Qohum əqraban da deyir, ay Kamil, nə qədər ömrünüz var, yaşayacaq bu sevgi. Mən aşiq aydın olsun, ay olsun aydın olsun. Bugün gözəl bir gündür, ay bibilər, gözləriniz aydın olsun. Hürmetli abayı. Muşkik şarıl hikreli jeq mujor groxligo don hiço besin xeyir dua bitəcək. Əhədir vaxt sulvası, ya Rəbbin Allah dünyalıqda ən gözəl xoşbəxtlik, can sağlığı, ailə səadəti versin. Bax gəgə. Ya Rəbbin Allah oğullu, qızlı olsun, xoşbəxt olsunlar. Allah bax gəgə. Əziz məclis əhli, Əliyevlər ailəsinin bu xoş günündə mən sizin hər birinizə xoş gəlmisiniz deyirəm. Gələn ayaqlarınız var olsun. Qoy sizin hər birinizin həyətində belə gözəl, toylu, büsatlı, şadlıq dolu gözəl məclislər qurulsun. Ata-analarımızın min bir əzab əziyyətlə böyüyüb boya başa yetirdiyi övladları həyatda xoşbəxt olsunlar. Mən Kamili, Mane xanımı ürəkdən təbrik edirəm. Arzu edirəm ki, onlar həyatda xoşbəxt olsunlar. Eyvanları həmişə günəşə tərəf baxsın. Mən onların timsalında bütün subaylarımıza bu xoşbəxt günü görməyə Allah qismət eləsin deyirəm. Sağ olun. Amin inşallah. Çox sağ olun biblər. Doğrudan da çox gözəl xeyir dualar söyləndi. Əlbəttə ki, bu gözəl xeyir dualardan sonra sizləri gözəl musiqilər gözləyir. Bibi ailələrin şərəfinə gəlir gözəl bir musiqi ansamblımızdan. Bibi bibi can bibi can sana kurban bibi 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 can bibi can sana kurban bibi Ela yakıp başıma olarsan cavan bibi Ela koyup başıma olarsan cavan bibi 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 can bibi bibi can Yüzün ağ olsun bibi canın sağ olsun bibi Açsın nə nəticən min budaq olsun bibi Açsın nə nəticən min budaq olsun bibi. Tambura kədərləri, hamısını birlikdə bölək. Birgə açaq səhərləri, öləndə birlikdə ölək. Sevinç qüssə kədərləri, hamısını birlikdə bölək. Birgə açaq səhərləri, öləndə birlikdə ölək. Ay mənim ömrüm mələyim, gözlərinə vuruldu. Yoxdur mənim başqa kəsim, ürəyinə qurban oldum. Ay mənim ömrüm bəzəyim, gözlərinə vuruldu. Yoxdur mənim başqa kəsim, ürəyinə qurban oldum. Nə gözəl. Bibi ailələri, çox sağ olun, çox var olun. Dərin təşəkkür bildirirəm bu gözəl rəqslərə görə, bu gözəl xeyir dualara görə. Əlbəttə ki, adətimiz üzrə növbə gəlib çatır dayı ailələrinə. Elman dayını təbrik edirəm. Ömürgün yoldaşı Nalə xanım olmaqla ailəvi sağlığını elan edirik. Təbrik edirəm İlqar dayını. Təbrik edirəm İbrahim dayı, ömürgün yoldaşı Nalə xanım olmaqla onların da ailəvi sağlığını elan edərək dayı ailələrini ailəvi sürətdə hər birini bura dəvət edirəm. Mənə verilən məlumata görə İlqar dayı bugün məclisimizə iştirak eləmir. Ukraynadan salamlarını, təbriklərini bəyimizə, gəlinimizə çatdırır. Əlbəttə ki, Ukraynadakı vəziyyət hamıya məlumdur, bəllidir. Arzu edirəm ki, Ukrayna dövlətində tezliklə sülh, əmin-amanlıq olsun. Soydaşlarımız sağ-salamat öz evlərinə, ocaqlarına qayıtsınlar. Elman dayı, İbrahim dayı, gözünüz aydın olsun, toyunuz mübarək olsun. Hürmətlə Eteyl, ailəvi sürətdə demiş dəvət ruşunu, xahiş buraya cəleli. Deyir, ucadır dayının hörməti sanı, nəsilə örnəkdir şöhrəti şanı. Vallah uşaq da and içər dayının canı, ürəkdə dildə gəzər dayılar. Deyirlər, dayı tikən körpünü sel də aparmaz. Nalə xanım, sizlərə dəvət edirik, yoldaşları. Lalə xanımı dəvət edirik. can deyib can eşitilsinlər. Əsas da bir-birinizə hörmət eləsinlər. Xoşbəxt olsunlar. Amin inşallah. Bundan gözəl xeyir dua nə ola bilər? Xoşbəxt olsunlar bizim bəyimiz, gəlinimiz. Gəlsin gözəl bir musiqi ansamblımızdan. Dayı ailələrin şərəfinə rəqsə dəvət edirik sizləri. Ayroxun. Oba, eşq olsun dayılara.